Çirkin. Güzel bir yaz seheri. Ревна
düşkün şehrim ya. Herkese salam. Yağıştan sonra güzel bir manzara ortaya çıktı. Göl uşağı. Qalanın içindeyim. Rəsimlər var. Qədim musiqi aləti. Heyvan dəriləri. İsa peyğəmbərin şəkilləridir. Portretləri. Belə bir qutudu qəribə. Bunlar da yəqin pullardır. Letter of the chapter of Varmia to King. Oldu. Məktublar da nəsə kralın kiməsə məktub ya da krala məktub. Bu isə qalanın plan xəritəsidir. Mən hal-hazırda buradayam. Bu tərəfə keçəcəm belə. Burada isə gizli bir yol var. Yuxarı doğru çıxır amma Oraqa dağını getmək ağlıdır. Davam edirik. Bugün şənbə günü olduğu üçün küllü miqdarda insan var. Yarısı turist, yarısı palyaqlar. Aha, qədim geyimlərdir. Polyakların qədim geyimləri.
Yo, 19. əsr, hə, 19. əsrdir. 1870-ci il. Winter wear, qış geyimidir. Bu da şəkil nümunələridir. Homespun fabric of clothing. Şöylədir. Bunlar da parça, xalçalardır, kilimlər. Qədim ütülər. Bu isə paltar yumaq üçün şotka, nəsə alət. Qadın da paltar yuyur. Qədim uşaq at arabasıdır. Süfrə, stol. Dolab. Uşaq çarpayısıdır. Qədim kravat. Sandıq. Bunlar isə yəqin nəsə toy aid bir şeydir, bilmirəm. Burada isə xalça toxuyurlarmış. Nəsə də var. Xalça toxumaq üçün alətlər deyəyim ki. Yəni yəqin ki, dikiş maşınlarıdır. Aa, qoyunu təmizləmək üçün alət. Bu da pambıqdır. Üçüncü mərtəbədəyik. Gözəl bir qadın qarşılayır bizi burada. Qədim vanna. Qədim stol, divan. Aksesuarlar. Baxın, daraq, ətir qabı, qadın üçün aksesuarlardır. Şukaftır. Yəqin ki, zibil qabıdır ya da stuldur balaca, dəsmaldır qədim. Qayçılardır qədim. Təmizlik alətləridir. Yəqin ki, bu gecəliklərdir, alt geyimləridir xanımların. Wow. Çoraplar, korsetlər. Yəni
Yenə yəqin ki təmizlik alətləri qadınlar üçün. Papaq, ayaqqabı, sumka. Şam, küzgü. Burada uşaqlar rəsm çəkirlər. Valideynləri ilə cürbəcür şəkillərdir. Qalanın içində 3-cü mərtəbədə çöl də o qədər yaxşı görünmür. O tərəfə baxaq görək necədir. Ha, burada biraz işıq var. Okey, devam edirik. Burada isə bizi nəsə ev aurası, abu havası qarşılayır. Hal-hazırda çəkiliş gedir, baxın. Qədim portretlərdir. Meyvə qabı, insanlar. Qədim stol, şkaf, yıldan. Davam edirik. Çirkin. Qədim portretlər. Milyon dollarlıq. Sevgi mələyi. Doberman. Çox. Bitti. Çıxış buradan da gedirik. Şənlik hələ də davam eləyir. Buranı təsadüfən gördüm həqiqətən. Yəni qalanın varlığını bilirdim, amma fikrim yox idi. Anlıq bir şey oldu. Əyləncə davam eləyir. Bura isə qalanın yanında yerləşən qədim bir kastyoldur. Hal-hazırda muzey kimi fəaliyyət göstərir. Bu isə Kastiyolun kiçik bir maketidir.